şüphesizdir ki bir gün hakikat parıldayacak. Azatlık esasını, Birleşmiş Milletler prensibini ve insan haklarını tutan taraf galip gelecektir. Bu galibiyet güneşi, kızıl istiklal zulmü altında inleyen aziz vatanımızda 1918-28 Mayıs günü yeniden doğacaktır. Buna katiyen şüphe etmeyiniz vatandaşlar. Üç renkli istiklal bayrağını göçlerinde gezdiren buradaki vatan ailesi bizlerden, orada her cüre korku ve tezvik altında dertleri istiklal eşkiyle çırpınan azadlık ailesi sizlere candan selamlar gönderir. 28 Mayıs İstiklal kurbanlarının aziz ruhları huzurunda hürmetle eğilir ve her iki tarafı birleştiren milli böyük hasreti şairin beytiyle dile getiririm. Sen bizimsen, bizimsen, durdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan! Salam, əzizim vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Mən bugün sizinlə siyasətdən danışmayacağam. Biraz da yaxşı ürəksən məsələlərdən söhbət salaq, özümüzə biraz kənardan baxaq. Bugünkü söhbətin səbəbkarı tanımadığım bir blogerdir. Təbii ki, mövcud vəziyyətlə bağlı narahat olduğuna görə adının gizli saxlanmasını xahiş elədi və çox istədi ki, mənə göndərdiyi bir videoya mən baxım və söhbətin kimdən getdiyini, nədən getdiyini həm də xalqımıza bildirim. Bilirsiniz, da zaman-zaman eşidirsiniz ki, filan yerdə filan kəs filan qəhrəmanlıq elədi, başqa bir yad ölkədə, kimisə nə bilim, xilas elədi, hətta 2-3 il bundan qabaq, Paris'te deyəsən olmuşdu, Fransa'da balkondan sallanan bir uşağı xilas etdiyinə görə Afrikalı bir qaçqını Fransanın qəhrəmanı elan edilər, dəhrən ona vətəndaşlıq verdilər, evlə təmin edilər, işlə təmin edilər. Yəni, əslində baxsaq, o Afrikalı gənc öz davranışı ilə bütün Avropada, ilk növbədə təbii ki, Fransada, Fransuzlara göstərdi ki, Afrikalılar heç də onların düşündüyü kimi vəhşi geri qalmış deyillər. Hamı da onlar kimi insandılar. Mənə göndərilən videoda bir Azərbaycanlının qəhrəmanlığından, qəhrəmanlıq demək olmaz bana, sadəcə olaraq insanlıq vəzifəsini yerinə yetirməsindən söhbət gedir və hesab edirəm ki, bu hadisəni nəinki Azərbaycanlıların sizin bütün dünyanın bilməsi lazımdır, ilk növbədə isə fransız xalqının. Çünki fransızlar bilməlidirlər ki, İlham Əliyevin rejimindən Avropaya qaçan adamlar əxlaqca kimlərdir, mənəviyyətcə kimlərdir. Gəlin əvvəl o sujetə baxaq, ondan sonra söhbətimizi davam elətdirək, çox vaxtını almayacağım. Deməli, buyurun. Bura Fransiyanın Prejuq şəhəridir, gördüyünüz bu yer. Bu meşəlik, bu çay. Mən bugün bir Azərbaycan vətəndaşının fədakarlığından söz açacağım. Burada hər gün insanlar dincəlir, idman eləyir, yaşlı nəsil, gəz nəsil, uşaqlar qaçır, velosiped sürürlər. Və 2018-ci il aprel ayında hüquq müdafiəçisi Oqtay İskəndərli bax bu yerdə bir az yaşlı uşağın velosipedlə suya düşdüyünü görüb və onu suya tullanaraq, havanın çiskinli, biraz yağmurlu, suyun biraz soyuq olmağına baxmayaraq, o özü suya ataraq uşağı xilas edib. Və bu uşaq biraz nəzarətdən uzaqlaşıb, valideynlərindən uzaq düşüb, ona görə valideynlər onları nəzarətdən qaçırıblar. Xoşbəxtlikdən Oqtay müəllim bunu görüb və suya tullanaraq onu xilas edib. Və valideynləri çatdıqdan sonra onlar Oqtay müəllimə öz təşəkkürlərini bildiriblər. Və onlar telefon nömrələrini veriblər və özlərinin təşəkkürlərini bildiriblər. Hətta bundan qada deyilən bir təşkilat da var burada, hansı ki qaçqınlar işlərlə maraqlanır və onları təhvil alır burada. Onlar da bu xəbərdən hali olublar və onlar da Oqtay müəllimə öz təşəkkürlərini bildiriblər. Yaxşı belə insanlar var.
Sağ olsun belə insanlar. Dostlar, yəqin ki, İskəndərli familiya soyadı sizə tanış gəldi, elə deyil mi? Bu, həmin İskəndərlilər nəslindəndir ki, Oxtay bəy Azərbaycanda olanda hüquq müdafiəsi kimi fəaliyyət göstərib, İctimai Palatanın fəal üzvlərindən biri olubdur. Hüquq müdafiəsi kimi özünə məxsus fəaliyyət olub Azərbaycanda. Və 2018-ci ili mart ayında onun atasının qəbri İləm Əliyev rejim tərəfindən təhqir olunanda, vandalizm aktına məruz qalanda Oktay İskəndərli Avropada qaçqın həyatı yaşayırdı. Mən bu sujetlə bağlı Oktay bəyin özünə zəng elədim. Açığı çox xahiş elədim ki, çıxsın efirə, baş verən hadisə ilə bağlı danışsın. O dedi ki, Ruben müəllim, mən vəzifəmi yerinə yetirmişəm. Bu, Fransada olsa belə eləyəcəkdim. Orada o, Fransız yox, erməni uşağı da olsa, o, mən özümdən asıl deyil, eləyəcəkdim. Hadisələ mən soruşdum, hadisəniz olub. Dedi ki, bəs mən gəzirdim tək. Bir də baxdım ki, qabaqdan bir uşaq gəlir. Təqibən ola bir 10-11 yaşında. Onun nənəsi 100 metr ondan arxada gəlir. Məndən dedi, arxada ən yaxın adam 100-150 metrdir. Birdən uşaq mənim yaxınıma çatanda bir 5-10 metr qalmış. Nə oldusa, sikini deyə yağmur rəhva idi. Velosipedi yolu çıxdı, düşdü çaya. O vaxtı da çay deyir, çox belə bozruydu, axırdı, hava soyuq. Gördüm, uşağı su aparır, həm də uşaq əlindən velosipedi bıraxmır. Dedi, da özüm bilmədəm nə oldu, atıldım, uşağı xilas elədim. Uşağı deyir, çıxatdım, özüm az qaldı batam. Kənardan səsviyə gəldilər, mən də kömək elədə çıxdım. Nənəs uşağın qarşıda gəldi, bəs minnətdalıq elədi, telefon nömrəsini verdi, neynədi. Nə qədərlədi, Muxtay bəy efirə çıxmaq istəmədi, dedi, bura məlum, mən öz insanlıq borcumu yerinə yetirmişəm. Ən azı heç olmasa, bir Azərbaycanlı kimi Fransada xalqımı, millətimin necə insan olduğunu Allahın köməyinə sübut eləməyə çalışmışam. Bunu mən dedi, İnqilab üçün eləməmişəm, buna ehtiyac da yoxdur. Ancaq mən istədim ki, siz mütləq bunu biləsiniz, dostlar, biləsiniz. Rusiyada bilirsiniz də, bir Azərbaycanlı üç qız uşağını xilas eləmişdi, sonradan da özü həyatını orada itirmişdi, boğulmuşdu o suda. İndi hansısa Azərbaycanı gedir, orada-burada diktatora heykəl qoyur, kimləsə də Oktay bəy kimi gedib Azərbaycan xalqına heykəlini uzaldırlar, fransızların ürəyində, qəlbində. Mən istərdim ki, siz Oktay bəy tanıyasınız. Oktay bəy İskəndərli ekranda gördüyünüz baba adamdır. İskəndərlilər nəsli Azərbaycana həqiqi mənədə çox ləyəqətli övladlar verib. Mən istərdim ki, Oktay bəyin bu ləyəqətli qəhrəman hərəkətindən həm siz xəbərdar olasınız, həm də bütün dünya mətbuatı bundan xəbərdar olsun. Bilsinlər ki, ən azı fransızlar bilsinlər ki, bir fransız balasını ölümdən xilas edən bir Azərbaycanlıdır. Mənim heç şübhəm yoxdur ki, bu bir erməni olsaydı, çoxdan bütün dünya mətbuatı barbara bağırırdı, onun haqqında kinolar çəkilmişdi, sürətləri verilmişdi, Fransa mətbuatı susmamışdı. Sadəcə olaraq bizim insanların təvəzzökarlığından, sadəliyindən, bəzən həqiqi mənada hamının bilməli olduğu bu hərəkətlər kölgədə qalır. Oktay bəyin hərəkəti tək bizə yox, həm də fransız xalqının üzrünə çox böyük nümunədir. Mən buradan ilk növbədə Oktay bəyə salamlarımı çatdırıram. Ona çox sağ ol deyirəm, millətim adına, ailəm adına, şəxsim adına. Çünki onun hərəkəti bir Azərbaycanlı olaraq mənə və millətimə şərəf gətirib. Çox sağ ol, Oktay bəy. Minnətdaram sizə. Üzü qarı olsun bu hakimiyyətin ki, sizin kimi oğulları vətəndən didərkin salıb, rahat yaşamaq imkan vermir. Darıxmayın, çox tezliyinlə Azərbaycana görüşəcəyik və inanıram ki, sizin bu fədakarlığınız həm də fransız xalqının qəlbində daim yaşayacaqdır. Təşəkkürlər, var olun, çox sağ olun.